Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzil çəkdik təqdim edirik Xırdalan şəhərində. Prospekt yolunun kənarında qazlı kupçalı binada 8 mərtəbəli binanın 4-cü mərtəbəsindədir. 4 otağa düzəlmə bir mənzildir. Girişdə sağda sanitar qovşaqdır. Sanitar qovşaqlar ayrılıqda yerləşir. Otaqdan 4 otağa düzəldilibdir. Ümumi sahə 116 kvadratdır. Burada belə bir ana otağı var. Çox gözəl bir kompleksdədir. Binanın yeraltı dayanacağı, geniş həyəti, parkı, hər cür şəraiti var. Burada bir başka yatak otağı var. İpotekası ayrılmış müştəriler de bu mənzili elde edebilirler. Burada dediniz ki yatak otağı var. Orijinal 3 otağı olubdur, ama 4 otağı PDK eləyiblər. Burada böyle bir mətbəxi var, geniş bir mətbəxdir. Buradan balkona da çıxışı. Burada da bir başka detski yatak otağı var. Mənzilin qiyməti şərh bölməsində qeyd olunacaq. Kanalımıza abunə olmağı unutmayın. Bugün bu qədər. Sağ olun.